Umar köp vaxtın olan xalqımızın xidmətini qılıb gəldi. Mən bir yeməyi bunu görmədim Umar'ın doğrusanız görəyəm. Umar'ın köpərin, yoxlar şöprədiniz doğru mu? Şöprədiniz. Ana, biləmələ, gözüm mələ. Bir dəxə ömrün uzat olsun. Sizin 17-10 əşqlarının hazır indək bələrdə. Poşadır, poşadır. Ne işesiniz razı mı? Poşadır, sağlık istiyorsun. Bilemeyin mi ben elinizde ne işesi yemeniz Thank you.
Thank you.